Ya Allah. Hər kəsi salamlayıram inşallah. Zabrat, Maşdağa yolu əsas yola çox yaxın ərazidə yerləşən belə gözəl, göyçək, balkonu geniş olan iki mərtəbəli evdən inşallah sizi tanış edirik. 3 sot 300 torpaq sahəsində tikilib. Sənətdəki nədir? Sənətdəki kupçadır. Biz zaten kupçalı evlərin satışına baxırıq. Yəni bizdə satışda olan evlər paket kupçalı evlərdir. Alqı-satqı eləyən kimi də rahatçılıqla evə qeydiyyata düşə bilirsiniz. Gözəl insan. Bir dənə Samiri götür, onu gizlənməyin. Reski götür, fırlan. Gəl. Döşəmə istipol. Maşallah otaqlar çox genişdir. Həqiqətən genişdir. Gözəl insan. Bir dənə qonaq otağına daxil ol. Hər büdcəyə uyğun, hər zövqə uyğun satışda evlərimiz var. Ünvan olaraq satışda işlədiyimiz ərazilər Məhəmmədlidir, Savalandır, Maşdağadır, Buzovnadır, Ramanı Salxozda da variantlarımız var. Bu gördüyünüz evin ayaq yolusudur, hamam ayaq yolusu. Mətbəxdən, yəni göstərdik də mətbəxdir. Bu birinci mərtəbənin yataq otağıdır. Monolit betondur birinci mərtəbə ilə ikinci mərtəbənin ara kəsməsi. Başlayırsan? Hə? Təzədən başla. İkinci mərtəbədə. İkinci mərtəbədən də saxla təzədən şeylər. Başla da dayı, başlamısan? Hə. İkinci mərtəbədəyik. Gözəl insan. Pilləkəni bir dənə yaraşığını götür. Yaraşıqdır maşallah. Sən can bu Samiri də götür. Daxil olaq yataq otağına. Samir müəllimi də yaxşı-yaxşı ekrana götür. Cüzdanı ver bayaqdan. Bu gördüyünüz ikinci yataq otağıdır. Həqiqətən otaqlar genişdir ya, valla. Üçüncü yataq otağında iki dənə ayna bənd var. İki dənə pəncərə var. Necə xanım? Panoramanı göstərin. Panoramanı da göstər. Nə göstərmirsən? Burada da dördüncü yataq otağıdır. Dördüncü yataq otağı. Bolluqdur maşallah. Hər büdcəyə, hər istəyə uyğun evlər var. Gəlin, gəlin. Qaçırmayın bu evi. Təcili satıldığından da güclü endirim gəlib bu evə. Gördüyünüz bu ev 195 min manatdan satışdaydı. Amma günü bu günləri təcili satıldığından 170 min manatdan satışdadır. Endirim də olacaq inşallah. Özüm də köməklik edəcəm yaxşı endirim olmağı üçün. Gəlin gözləyirəm hər kəsi. Hər kəsi deyəndə ev alanları da.